Salam əziz tələbələr. Deməli bu sual magistratura 2026 fevral imtahanına düşən bir, qəşəng bir sualdır. Qəşəng nəyi deyirəm, yəni ki, vaxt aparan bir sualdır. Tələbələrin 90% biraz, eləyənlərin təbii ki, hər bir halda vaxtı çox gedib. Magistratura imtahanında 50 məntiq olduğuna görə məsələ misalı eləmək deyil, yəni vaxtı çatdırmaq bəzən olmur. Ona görə, əgər vaxt çox gedirsə bir misala, bu özü çətin bir sual sayılır. Deməli, birinci anlayış verim ki, burdakı sözlərdən bir dənə qarışdırmayın ki, bəs bu budur, bu budur. Belə deyil ha. Belə olsa çox sadə olar. Onda elə biz taparıq ki, məsələn, ədaləti istəyir. Ədalət hansıdır? 481-dir. Lətafət budur. Belə olsa çox sadə sual olar. Amma burda qarışıqdır. Bu ola bilər, bu ola bilər. Yəni qarışıq bir şeydir. Ona görə birinci anlayış verim. Deyəcəksiniz ki, müəllim, ədalət məsələn bu olsa, tutaq ki, necə ola bilər 6 hərfdir, 3 dənə rəqəmdir. Başa düşün ki, bax bir rəqəm var ha, tutaq ki, 4 ədi ola bilər. 4 əd də ola bilər, 4 əda da ola bilər. Yəni bir rəqəm, bir hərf, 2 hərf, 3 hərf ola bilər. İndi başlayaq misal həll eləməyə. Həmişə ya əvvələ baxırsınız, nəsə oxşarlıq axtarırsınız, ya sona baxırsınız. İndi əvvəldə bir şey yoxdur, amma sonda var. Sonda baxıram ki, desəz ki, müəllim təkcə T götürək, 4 dənə T, o 4 dənə eyni rəqəm yoxdur. Desəz ki, ət götürək, 4 dənə yenə eyni rəqəm yoxdur. Amma demək ki, burada biz belə götürə bilərik. Yəni 2 dənəsini lət kimi götürürük, o biriləri bilmirəm nədir. Çünki baxıram ki, sonda ancaq 2 dənə eyni rəqəm var. Bu hansılardır? 3-lərdir, 5-lərdir və 6-lardır. İndi lət 2 dənə lətdir. Bilirsiniz ki, əvvəldə də lətdən başlayan var. Amma burada bir məsələ var. İpucu necə ən yaxşı ipucudur? Bax, ədalətlə ətalətə baxsaz, burada, əni təkcə götürə bilmərəm. Desəm ki, ələri təkcə götürək, hansı rəqəm olsun və həmin rəqəmlərdən heç birindən 2 dənə yoxdur axı əvvəldə. Ona görə mən 100% bilirəm ki, bu ət hansısa rəqəmdir, ət hansısa rəqəmdir. Deyəcəksiniz, onu niyə deyirsiz? Bax, A var ha. Demək ki, A da bir rəqəmə bərabərdir. Bunu ona görə deyirəm ki, yəni sonu 2 dənə eyni rəqəm olmalıdır. Sonu 2 dənə eyni, bir dənə yox. Yəni mən 3-ləri götürsəm, 23 başqadır, 03 başqadır. Son 2 dənəsi eyni olmalıdır. 5-ləri götürsəm, 75 dən 45 alınmır. Demək ki, bu 100% 6-dır. Çünki sonu 2 dənə eyni olan bax bunlardır. Bax burdan böyük bir ipucu tapılır və burdan da artıq davam edəcəyik. Başlayaq yazmağa. Deməli, bu 6-dır. 0, 06-lar yazıram. 6-dır, 0-dır. Təbii ki, ət də sonda 2 dənə ət olduğuna görə biz bunu da 100% bilirik ki, bu 2 ilə olmalıdır. Yəni sonda, deməli, yox, sonda 2 yox. Deməli, əti biz tapırıq ki, 100% da 5-dir. Desək ki, müəllim, 2 dənə 5 var bildik, bəlkə 3-lər məni çaşdırır. Biz lətafəti də tapa bilirik axı. Çünki lətafətdə 6 ilə başlamalıdır, düzdür? Və 6 ilə başlayan variant da bax budur. Burdan da dəqiq deyə bilərik. Mənə deməyin ki, tutaq ki, müəllim, bəs A 0 idi axı, onda A 0 olar, amma fəth sözü uje 5-ə qalsa sonda 2 dənə 5 fəth yoxdur axı. Ona görə 100% deyirsiniz ki, bu af sözü 7 rəqəmdir. Bax burada. Ət nədir burada? 5 rəqəmdir. Dəqiqdir. Ət 5-sə, təbii ki, 506 ilə olan ədalətli çıxdı. O biri 16 806 ilə olan ədalətdir. Deməli, ədalət də tapıldı. Əslində, sualları doğru tapdı olur, amma mən istəyirəm biraz hamısını izah eləyim. Bu mavi-səmavi məsələsini də tapdı olur. Niyə? Çünki sonda 2 dənə V var və sonda 2 dənə eyni olan 5-lər tapılıb, 6-lar tapılıb. Demək ki, 100% 3-lərdir. Yəni bu V-lər nədir? 3. Bu da 3-dür. Və 3-dən də başlayan variant da budur. Yəni səmama da 3-dür. O da 392-dir. Bir dənə burada diqqətli olun ki, indi 392 yazsaq bura, baxın, təkcə A-nı 2 götürə bilmərəm. Ma-nı 2 götürsəm, onda niyə düz gəlmir? 2 ilə başlayan mavi elə bir şey deyəcəksiniz, müəllim, ma 2-dirsə, var da burada. Bəs V-də 3 tapsız, onda bu 4-ə hansı rəqəm qalır? İlişəcək. Ona görə burada ən əsas məsələ bax bu 2-nin əma olmasıdır, məcburən ha.
Yəni 3V-dir tapmışıq, M 9-dur, M adı nədir? 2-dir. Yəni bu 100%dir bu. Və yaxud 2 ilə başlayan varmı? Var. Yəni bu da olacaq əmanət. Elə belə deyirəm ha, hamısını bir-bir tapıram ki, bütün hamısını tapa. Belə sualları qoymuşam. Yuxarıdakı sualı qırağa qoymuşam. Əslində imtahanda elə mavi ilə səmavini tapıb o rəqəmləri toplamalısınız. Hansı rəqəm hansına aiddir, heç o ehtiyac da yox. Niyə görə deyirəm? Bax, qısa yol nədir? Lap bunu qaytaram dala. Birdən deyərsiz müəllim, uzun gedirsiz. 2 dənə V var. Dedi ki, o 2 dənə V olan hansı olur? 3-dür. Bizə onsuz da sualda rəqəmlərin cəmini soruşur. Mən neynirəm? Hansı 123-dür, hansı 903-dür. Başa düşürsüz? Yəni məndən onsuz da cəmini soruşur deyənə, 123-ün rəqəmi cəmi olacaq 6. 9 üçün rəqəmlərin cəmi olacaq 12. Lətafəti tapmışam ki, 675-dir, olacaq 18 və ədaləti də tapmışam 806-dır, olacaq 14. Sualımızın cavabı nə oldu? 50 oldu. Bu belə. Mən prosto ümumi izah üçün deyirəm ki, yəni hamısını marağa, hamısını tapaq və biz də tapdıq ki, sonu v-lər, obşün bir daha deyim, bunlar 3-lərdir. 3-dən başlayan 392 budur. Bu A-dan və ya M-dan əvvəllə başlayan yoxdur. Yəni əmanı da nə götürdüm? 2 götürdüm ki, 2 ilə də başlayan əmanət də tapıldı. O da nə olacaq? 245. İndi əma 2-dirsə, ət də 5-dirsə, onda N da nə olacaq? 4 olacaq. Yəni ki, tək-tək hərfləri neyləmək olar? Hamısını tapmaq olar. Bir-bir. Səmavinin özündə də sonu 3-dən olan, mavinin lap özünü də tapaq burda. Mavinin özü nə olacaq? 123 mi olacaq, yoxsa 903 mü olacaq? Yəni biz 123 deyə bilmərik, çünki əmanı 2 tapmışıq. Onda mavi dəqiq olaraq nə olacaq? 903. Çünki M-ni bayaq 9 tapmışıq. A-nı da 0 tapmışıq. Düzdür? Onda səmavidə də əma 2-dir axı. Deməli 123 də bu olacaq. Yəni S də nə olacaq? 1 olacaq. Lazımdır bu nədis. Bunu da tapaq. Çünki nədisin də baxın, S-i 1-dir onsuz da. Sonu 1-dən olan 481-dir. Onsuz da N-nı 4 tapmışıq. Yəni demək olar ki, artıq bütün sözləri tapmışıq. Sadəcə imtahanda mən dediyimə fikir verin mütləq. Yəni bəzi suallar olur ki, indi artıq bunların hamısını pozuram. Bəzi suallar olur ki, bu verilən hissəyə uyğun hərəkət eləməlisiniz. Tutaq ki, verir ki, ədalət sualda versəydi, ədalət, siz neylisiz ki, tutaq ki, biri budurmu, biri və yaxud budurmu? Onsuz da bizdən cəmi soruşurdu yenə, rəqəmlərin cəmini götürə bilərsiniz. Görürsüz, mavi ilə səmavidə o işə yaradı. Çünki mən axırı 3-lər qalmışdır, bilmirdim. Tutaq ki da bilmirik, hansıdır. Geri dəyişir. Nə etmək lazımdır? Onsuz da biri 6, biri 12. Bizdən bunların cəmini soruşur. Belə. Bu imtahana düşən sual idi. Bizim də sualımızın cavabı bayaq tapdıq. Artıq əldə eləyəcəyik.